Salam dostlar, mən Rəşad Hüseyin. Bugünkü dərsimizdə frame rate və shutter speed haqqında danışacağam. Shutter speed və frame rate bir-biri ilə əlaqəlidir və bir çox adamlar onları qarışdırır. Lakin onların mənasını anladıqda bu qarışıqlıq ortadan qalxacaq. Frame rate dilimizə tərcümədə təxminən kadrın sürəti mənasını verir. FPS, yəni frame per second izlədiyimiz görüntünün frame rate dəyərini, yəni görüntünün 1 saniyəsində olan kadr sayını bildirir. İnsan gözü saniyədə 12 kadrdan artıq olan bir görüntünü hərəkət olaraq qəbul edir. Əgər 60 FPS kamera ilə bir görüntü çəksək, çəkdiyimiz görüntünün hər bir saniyəsi 60 kadrdan ibarət olacaq. Slow motion dediyimiz çox yavaş sürətli videoları çəkmək üçün isə yuxarı FPS dəyəri olan kameralardan istifadə etmək lazımdır. Bəs shutter speed nədir? Keçən dərsimizdə mən ekspozisiya üçbucağı haqqında danışmışdım və ekspozisiya təsir edə bilən 3 əsas element diafragma, ISO və shutter speed haqqında məlumat vermişdim. Qeyd etmişdim ki, shutter speed ekspozisiya təsir etsə də onun əsas funksiyası hərəkətlə bağlıdır. İndi isə shutter speedin hərəkətlə bağlı olan funksiyası haqqında danışacağam. İlk öncə bunu deyim ki, shutter speed kameranın sensorunun qabağında olan pərdənin açılıb bağlanma sürətidir. Biz hər dəfə şəkil çəkdiyimizdə bu pərdə bir müddət açılır, bu zaman görüntü əmələ gətirən işıq sensora daxil olur və daha sonrasında pərdə yenidən bağlanır. Qeyd etdiyim pərdənin açıq qaldığı vaxtda isə shutter speed deyilir. Shutter speed 1 saniyənin kəsirləri olaraq ölçülür. Məsələn, 1/50, 1/100 və s. Biz shutter speed-i azaltdıqca görüntümüz daha işıqlı olur. Bu zaman deyə bilərsiniz ki, əla, mən shutter speed-i azaltdım və nəticədə daha işıqlı görüntü əldə edim. Bu əla fikirdir, amma bir şey unutmaq olmaz. Shutter speed-in əsas funksiyası hərəkətdir. Shutter-ın açılıb bağlanma vaxtı nə qədər gec olsa, görüntü o qədər çox bulurlu olacaq. Əgər shutter-ın açılıb bağlandığı vaxtı sürətləndirsək, tezləşdirsək, bu zaman görüntümüz daha dəqiq olacaq. Gözümüzdə də olan və izlədiyimiz filmlərdə öyrəşdiyimiz hərəkət estetikliyi olması üçün biz 25 frame çəkən kamerada 1/50 shutter speed-dən istifadə etməliyik. Təbii ki, müxtəlif frame rate-lərdə shutter da fərqli olacaq. Düzgün shutter speed-i tapmaq üçün isə bu düsturdan istifadə edə bilərsiniz. Məsələn, əgər saniyədə 100 frame çəkən bir kameradan istifadə etsəniz, bu zaman 1/100 vurulsun 1/2 bərabərdir 1/200 shutter speed-dən istifadə edərək öyrəşdiyimiz hərəkət estetikliyində olan görüntü əldə edəcəksiniz. Əgər videoların davamlı olmağını istəyirsinizsə və yararlı olduğunu düşünürsünüzsə, paylaşmağı və abunə olmağı unutmayın. Əgər hər hansı bir sualınız və ya təklifiniz varsa, rəy bölməsində yaza bilərsiniz. Növbəti dərsdə görüşənə qədər hələlik.